Realdasız, yanvar ayının 18-dən etibarən ölkədə başlayan vaksinasiya prosesi davam etdirilir. Hazırda Bakı Sağlamlıq Mərkəzində Ümumdünya Səhiyyə Təşkilatının Azərbaycandakı nümayəndəsi Handi Harmancı peyvənd olunur. Qeyd edək ki, peyvəndlənmə prosesi Azərbaycanda yanvar ayının 18-dən etibarən start götürməyə başlayıb və ilk peyvəndlənmə prosesi Səhiyyə Nazirliyinin, əməkdaşlarının və tibb işçilərinin vaksin olmasından başlayıb. Qeyd edək ki, vaksinasiya prosesi Çinin Coronavac şirkətinin Sinovac şirkətinin Coronavac vaksininə istifadə olmasından başlayıb və hazırda ölkədə vaksinasiya prosesinin ikinci mərhələsi baş tutur. Birinci mərhələsində tibb işçiləri vaksin olundu və daha sonra fevral ayının 8-dən etibarən 65 yaşdan yuxarı şəxslərin vaksinasiyasına başlanıldı. Bu kateqoriyada olan şəxslər randevu.its.gov.az saytından və ya ərazi üzrə poliklinikanın qeydiyyat şöbəsində telefon əlaqəsi saxlayıb öz məlumatlarını verərək qeydiyyatdan keçə bilərlər. İndi kadrlardan gördüyünüz kimi üstün Azərbaycandakı nümayəndəsi Handi Harmancı vaksin olundu və ona Sinovac şirkətinin Coronavac vaksini vuruldu, peyvənd olundu və hazırda ölkədə vaksinasiya prosesinin ikinci mərhələsi aparılır və polis əməkdaşları, yəni daxili işlər orqanlarının əməkdaşları vaksin olunur. Biz isə indi Bakı Sağlamlıq Mərkəzindəyik və Bakı Sağlamlıq Mərkəzində Handi Harmancının vaksin prosesi həyata keçirildi. Siz isə realı izləməkdə davam edin.